Bugün saat 13 radələrində Ağdaş şəhərinin Heydər Əliyev prospekti 162 ünvanında sahibkar 47 yaşlı Gündüz Teymurova məxsus ümumi sahəsi 80 kvadrat metr olan qarışıq mallar mağazası və ona biçik yardımcı tikili yanıb. Əraziyə cəlb edilən 3 yanğın söndürən maşın və canlı qüvvə yalnız ətrafdakı 2 fərdi yaşayış evini yanğından mühafizə edə bilib. Hadisə zamanı sahibkara ümumilikdə 60 min manatdan artıq maddi ziyan dəydiyi bildirilir. Yanğının hansı səbəbdən baş verdiyi məlum deyil. Faktla bağlı araşdırma aparılır. İşleyiler, hayatta da işleyik alakta da. Ben girmeye olur, ben çıkarım.